odlar yurdu Azərbaycanın qədim tarixini, adət, ənənələrini özündə əks etdirməklə gözəllik, ismət, ləyaqət, ehtiram, sədaqət rəmzi sayılan Azərbaycanda qadınlara məxsus ipək saftan toxunmuş dördkünc formalı baş örtüyüdür. Kəlağayı istihsalı Azərbaycanda qədimdən məlumdur. Təbriz, Gəncə, Şamaxı, Şəki, Naxçıvan şəhərlərində yüksək keyfiyyətli kəlağaylar hazırlanır. Kəlağayı şimal-qərbdə yerləşən İsmayılı rayonunun Basqal qəsəbəsində daha geniş yayılıb. Kəlağayının naxışları ağac və ya metal qəlif vasitəsi ilə vurulur. Kəlağayda əks olunan naxışlar özündə böyük məna ehtiva edir. Sanki bir pəridir, pəri yox bir ay. Qəhrəman bir qızdır başda kəlağay. Dirilik suyudur, gözü qapqara. Gecəni qərq edir, ay tək nurlara.